Herkese salamlarım, hoş gördük. Bugün biz Feelings, Ayten Kaya Feelings texnikasını göstereceğiz size. Ve bu Feelings texnikasında kırışların açılması, kimde hansı hanımlardaki kırışlar var onların açılması, kaşların kaldırılması, yani hansı hanımlar yakınlarınız, rəfiqələriniz varsa kaşları görsən, öz kaşları, təbii kaşları ola bilər, çox aşağı ola bilər. Gözəl kaşı var, amma çox aşağıdır. Çəkinmədən yaxınlaşırsınız. Feelings texnikasında onu qaldıra bilirsiniz. Daha ətraflı Feelings texnikası nədir? Ayten, hoş gördük Ayten Kaya. Salam. Feelings yeni nəsil kosmetologiyasıdır. Minimal invaziv, iğnəsiz, maddəsiz olan bir növdür. Kosmetologiya növüdür. Ve demek olar ki çok ağırsız geçir. Bazı hanımlar düzdür çok hassas olur. Ama yine minimal ağrı olarak prosedurları hayata geçirebilirik. Bu da cavanlaşır dəri ne olur? Hansı məhuldan istifadə edirsiniz? Feelings texnikası bir neçə problemleri birden arada götürebilir. Demek olar ki dəridə her bir olan problemi aradan götürebilir. Məsəmələr, post akne izleri, yağlı dəri, səpli dəri, kırışlı dəri, quru dəri, yəni hər bir dəridə olan... Bizə qaşların qaldırılmasından deyin, o Feelings başqa təhnik. O çox özel prosedurdur, o mənim sevimli fiyon aparatımdır, valşevna palıçka, sehirli çubuğumdur. Hə, qaşların qaldırılması, hansı xanımlar, mən görürəm ki, bəzən... bu olar mı mesela 18 yaşdan da aşağı mesela bazı hanımlar var ki onların kaşları da məktəbdə oxuyur ya ola bilsin universitetdə oxuyur ama kaşları çok aşağıdır. Quruluş. Yani quruluşsa aşağıdır. Öz kaşının tükü çoxdur, boldur. İhtiyac yoxdur ama onu kaldırmak mümkündür. Sapsız, iğnəsiz. Mümkündür. Botoksız. İşte bu prosedur cavan hanımlara, həm cavan həm yaşlı hanımlara çok uyğundur. Çünkü daha yaxşı nəticə. Heç zərərli maddə yoxdur. Nə olur, yenə taksim. Təbii qaldırılma deyil. Təbii, yəni öz dəriniz sadəcə bu, necə işləyir bu proses? Plazma enerjisi dəriyə dəyəndə dəridə yığılma prosesi gedir. Skraşenie tkani, yəni dərinin elə bir yığılması əmələ gəlir və o yığılmanın nəticəsində qaş qalxır. Müəyyən yerlər var, haradan biz o aparatı istifadə edirik və o yerdən biz qaşa həm qaldırırıq, həm də forma verə bilirik. Misal üçün, ya uclarını qaldırmaq, ya ortadan qaldırmaq. Yəni, belə bir şəkilləndirmə verə bilirik. Ayten Kaya'nın səhifəsində Feelings Ayten Kaya səhifəsinə girirsiniz. Feelings, P hərfiylə yazılır. Bizim Azərbaycanda F deyəndə F hərfiylə yazılır. Feelings, P hərfiylə yazılır. Feelings yazırsınız, bizim Azərbaycan dilində səhifəsinə girirsiniz, Ayten Kaya'nın səhifəsinə girirsiniz və ətraflı orada məlumat əldə edərsiniz, şəkillərə baxıb canlı görəcəksiniz. Biz keçirik başqa ustamıza. Canlı, hər kəs işləyərkən, çalışarkən lazer tük silməmiz də var, səsini eşidirsiniz. Burada xanımın qaşının silinməsini bir dənə görsədə bilərəm. Sırf qaşınızı görsədim. Hal-hazırda gördüyünüz Fee Removal texnikasıyla qaşın silinməsidir. Heç bir yara, heç bir zədə, gördüyünüz kimi heç bir şey yoxdur. Bu qaş silmədir. Baxın, bir tükün də belə yanmağı. Bu yeni bir texnikadır. Feelings texnikası yeni bir texnika. Fee Removal. Fee removal texnikasına siz də müraciət edə bilərsiniz. Yaxınlaşın, biz sizin üçün ən gözəl nədirsə, onu sizə məsləhət görürük. Biz sizin qaşınızın tükünü yandırmaq, lazerimiz də var, Fee removal texnikamız da var. Hansı daha məsləhətdirsə, onunla başlayırıq, qaşınızı silirik, sonra sizə gözəl bir nəticə, sonda gözəl bir iş veririk. Getdik növbəti ustamıza. Bütün ustalar iş başında. Çəkə bilərəm. Tamirlan ustamız. Xanımın üzü düşmür.
İstəyirsən çəkirəm. Tamirlan usta kəsimlə bağlı, saçlarınızın rənglənməsi ilə bağlı hər zaman Tamirlan ustaya güvənə bilərsiniz, yaxınlaşa bilərsiniz. Tamirlan usta da öz işin profesionalı. Bizdə bir usta bir işlə məşğul olur. Bir işlə məşğul olan ustalar həmişə öz işin profesionalı olur. Tamirlan da başqa işlərlə yox, sırf saçla məşğul olur. Yəni qaş eləmir, bu usta qaş eləmir. Bu saç edir. Saçı rəngləyir, düzəldir, kəsir və çox belə deyə də çox gözəl kəsimlər edir. Yaxınlaşın, kəsimlər edin. Ondan sonra siz özünüz də, yəni bu ustaya bağlanacaqsınız və hər zaman onun yanına gələcəksiniz. Biz keçdik növbəti ustamıza. İki dəfəsində sildirmişəm, safra xanım silib. Siz bu yeri remover'lə silin, remover maddə vasitəsidir. Onunla bu sırf bunları silin, sonra gəlin usta sizə istədiyini versin. O neçə müddət sonra gəlməliyik, onu siləndən sonra? Bir aydan sonra. Mən də bugün həvəsən gəlmişəm ki, biz sizin xeyrinizə danışırıq. Bilirəm, başa düşürəm. Sizi deyəcəyik ki, uzanın, çəkək, gedin. Amma siz sonda deyəcəksiniz ki, bu nədir qabaqda? Bu nədir? Yəni buna cavab biz vermək üçün sizə ən doğru olanı məsləhət veririk. Oldu? Silirsiniz sonra. Balaca bir yerdir, yəni münasib qiymətə də sizə siləcək. Yəni belə. Çox sağ olun. Okay. Sağ olun. Oy. Gözəl bir liner. Hələ qutarmayıb. Hələ qutarmayıb. Çox gözəl, çox. Yəni, baxın özünüz də, kim öz işini canlı yayımda olduğu kimi görsədə bilir? Heç bir usta var, yalnız bizim studiyada, heç bir montaj, heç bir şey olmadan biz öz ustalarımızın əl işlərini görsədə bilirik. Ona görə ki, hər bir usta burada, burada bu yerdə oturmaq üçün müəyyən etapları dəf edə-edə bu yerdə otura bilir. Bu yerə gələ bilir, bizimlə çalışa bilir. Belə şəhərin 50% ustaları bizimlə çalışmaq istəyir. Yəni, bu demək deyil, biz onların hər birini qəbul edəcəyik və onların hər birini götürüb onlarla çalışacaq. Biz sırf profesional ustalarla, yəni profesional məkanı, bax bu məkandır. Arxayın şəkildə liner, liner ustasıdır, qaş, qaş ustasıdır. Heç bir usta başqa işləri görmür. Yəni, hər bir usta sırf öz işini görür. Bir əlişçi qaş, alınmamış qaş istiri, tük effekti ilə. Qeşin. Köhnə permanentin üzərindən işlənir, burada yeri də qalır biraz. Çox qeşin. Tam alınmamış. Tağı ustadan, aferin tağı usta. Tağı usta da öz işini bilən ustalardandır və hər zaman müştərilər tərəfindən bəyənilir iş. Əsas bizim üçün odur. Müştərilər tərəfindən işi bəyənilir. Bəyənilirsə, demək, o usta, o usta, usta. Sizə bir ustanı haqqında danışaram. Arxanda bağı var. Bağban usta, siz de kimdir? Bu Elşən ustadır. Elşən usta iş başında. Hər bir ustalar həqiqətən hər zaman çalışır və bir işin. Bəlkə Elşən dodaq edirsən, ya liner edirsən, ya başqa-başqa profesiya ilə məşğulsan? Xeyr. Sırf? Sırf qaşdır, bəli. Salam qayıram hər birinizi, hər vaxt. Xanım da düşdü canım. Bir də salamlayıram. Xanım da salamlayıram. Bəzi xanımlar var, qoymurlar, ona görə əslindən buradan çəkirəm. Siz bir ayaqdan deyin, mən də sizi sizə rəhmət çəkirəm. Orada yəni normal düşürəm, çox düşürəm. Demək, əslindən xanımların bəyənmədiyi tərəfdən düşmək, əslindən kənardakılar tərəfindən bəyənilən tərəf.
Profilden göstereyim. Çok sağ olun. Ellerinize sağlık. Sağ olun. Sağ olsun. Bir tane de koreksiyona geleceksiniz. Düzgün bir güzel işler edelim. Sağ olun. İhtiyat var. İhtiyat olarsa. Siz gelmişsiniz her defa. Ama yine... Hanım her defa edip gelmiş ama bu defa gelin. Yok, kardeşim gelmiş, ihtiyacı yok. Yok, bakırsınız deyirsiniz, ihtiyacı yok hiç ya. Ama aslında ihtiyacı eləsəz daha güzel olur. Keçen defa ihtiyacı var idi ama gelmedim, gələ bilmədim de. İnşallah gelmez. Oldu, çok sağ olun. Sağ olun. Hanım, siz düşmürsünüz, yaxşı? Elə çekin. Hı, yaxşı. Tık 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 tık. Demek galeri bizim pozitif ustalardan biri olan hanım düşmüş Murat. Demek hamle sanlar. Surat üstünün yanında. Surat üstü deyə bilərsiniz bu qulağınızın arxasındakı bu pambıq nədir? Demek bunu mən sifarişlə Elon Musk'a gətirmişəm. Zaprazdan gəlib mənə. Çox sağ olun. Amerikadan gətirmişsiniz. Çok sağ olun ki Elon qardaş haqqı zəmədi. Mənə bu texnologiyanı icad elədi. Yəni patentləşdirilib. Yəni həqiqətən qulağımızı kəsir bəzi anda maska hər zaman olmalıdır. Biz bunun tərəfdarıyıq. Ona görə mən də kəsib doğrudan kəsib amma da başdırdı. Qulağın yarısı gedib. Kleyin. Baş dırka var, ipi takan kim giyir o dırka? Ona göre ağrıdı. Şey takmışım. Topluğu. Bəli, mən də ancaq şeydir. Ancaq bir kefeyi çəkdim. Sen azıcık kaşıdın. Aradım montaj zaptırıyorum. Bir koza çekiyorum. Kobi gibi. Böyle bizim pozitif video çekenlerden biridir. Surat üstüne hakikaten maraqlı. Her defa kaş kaş olmuyor. Her defa maraqlı sujetler de lazımdır. Daha maraqlı görsənir, daha maraqlı olur. Ona göre ehtiyacımız var senin videolarına. Yani surat üstüne ehtiyacımız var senin videolarına. Çıxalacağım. Sağ ol. Evi yoxdur. Biz Səbubistanda bu gün də çəkək. Evi yoxdur. Məsələ danışmıram. Bu səbəb. Mənə təbrik eləməmişəm. Mənə gətir qalışıq. Bəli. Abi, sağ olun. Liner edir. Başqa linerin düzəlməsidir bildiyimə görə. Başqa ustanın əl işinin düzəlməsidir bu. Çox gözəl. Hər növbədə rəngi açırıq. Rəngi açılandan sonra öz boyamızı fiksasiya edirik. Və çox gözəl bir nəticə əldə edirik. Səbuhi usta professional köhnə ustalardan biridir. Bu usta palitranı bilir, rənglərin qatışdırmağını bilir və çox professional şəkildə qaşların, linerlərin düzəlməsi ilə məşğuldur. Sizdə də əgər lineriniz çox tünd olunubsa, göy olunubsa, göy rənglədirsə, sizi narahat edirsə, onu ya sildirə bilərsiniz, ya da əgər mümkünsə onu düzəldə bilirik. Bunun üçün siz Səbuhi ustaya müraciət edirsiniz, sizin köhnə linerlərinizi düzəldə bilir. Ən gözəli odur ki, siz elə linerinizi düzgün professional yerdə edəsiz, bir dəfə edəsiz və gözəl edəsiz. Çoxlarınızı yazır burada, oxuya bilmirəm, mən axşamlar canlı yayım açarkən oxuyuram və bizim belə deyək də, tezliklə həftəli bir verilişimiz olacaq, master class deyilən bir veriliş. Bu master class deyilən bir verilişdə biz həqiqətən Azərbaycanın bütün ən yaxşı ustaları ilə bircə mən və həmin usta 10 sual və bir də cəsarətli ol sürprizi ilə bir çəkiliş olacaq. Bu çəkiliş maraqlıdır sizə də. Siz də bizim səhifəmizdə izləyə bilərsiniz, YouTube kanalında baxa bilərsiniz. 14-15 dəqiqəli bir video olacaq. Hər birinizə uğurlar, öz fikrinizi yazın. Biz çalışırıq, biz hər zaman çalışırıq ki, keyfiyyətli iş işləyək. Burada, xaricdə, dünyanın hansı yerindən olmayığına baxmayaraq biz hər zaman keyfiyyətə üstünlük veririk. Sağ olun, təşəkkürlər.